Bolqarıstanın vitse-prezidenti İlyana Yotova 5 il bundan öncə Bolqarıstan parlamentinin üzvü, indi isə ölkəsinin vitse-prezidenti qismində Azərbaycana səfər etməsindən böyük məmnunluq hissi duyduğunu bildirdi. O, hələ Avropa parlamentinin deputatı olarkən Azərbaycanla fəal işlədiyini vurğuladı. Bolqarıstanın vitse-prezidenti dedi, İcazə verin, Bolqarıstan prezidenti Rumen Radevin çox xoş sözləri və səmimi arzularını özündə əks etdirən və diplomatik əlaqələrimizin qurulmasının 25 illiyinə həsr olunan məktubu sizə təqdim edim. Bolqarıstanda bizim münasibətlərimizin dəyərli tarixi çox yaxşı məlumdur və əminəm ki, münasibətlərimizin gələcəyi də çox gözəl olacaq. Bu məktubdakı xoş sözlərə görə minnətdarlığını bildirən dövlətimizin başçısı ən xoş arzularını və salamlarını Bolqarıstan prezidentinə çatdırmağı xahiş etdi. Bolqarıstan prezidenti Rumen Radevlə Münxen Təhlükəsizlik Konfransında qısa görüşünü xatırlayan dövlətimizin başçısı, iki ölkə prezidentləri arasında bundan sonra da yaxşı əməkdaşlığın olacağına ümidvar olduğunu bildirdi. Prezident İlham Əliyev İlyana Yotovanı Bolqarıstanın vitse-prezidenti vəzifəsinə təyin olunması münasibətilə təbrik etdi, ona fəaliyyətində uğurlar arzuladı. Dövlət başçısı qeyd etdi ki, onun vitse-prezident vəzifəsində ilk səfərini Azərbaycana etməsi ölkələrimiz arasında yaxın münasibətlərin yaxşı göstəricisidir. İkitərəfli münasibətlərimizin müxtəlif sahələri, o cümlədən siyasi, energetika, mədəniyyət sahələrini əhatə etdiyini vurğulayan Prezident İlham Əliyev, 1-ci xanım Mehriban Əliyevanın Velika Tırnava mədəni layihəsində fəal iştirakının ölkələrimizin bir-birinə daha da yaxınlaşması işinə tövbə verdiyini dedi. Prezident İlham Əliyev Bolqarıstanın vitse-prezidenti İlyana Yotovanın 4-cü Ümumdünya Mədəniyyətlərarası Diyalog Forumunda iştirakının Bolqarıstanın bu tədbirə verdiyi əhəmiyyətin göstəricisi kimi dəyərləndirdi. Bolqarıstanın vitse-prezidenti İlyana Yotova dedi, Xanım Mehriban Əliyevanı 1-ci vitse-prezident vəzifəsinə təyin olunması münasibətilə təbrik etmək istəyirəm. Mən hələ tələbə olarkən ilk elmi işim trapezisə ilə bağlı idi. Xanım Mehriban Əliyeva, siz mənim ümdə arzularımı həyata keçirdiniz. Siz trapezisə memarlıq müzeyi qoruğunun bərpasında fəal iştirak etmişsiniz. 1-ci xanım Mehriban Əliyeva xoş sözlərə görə minnətdarlıq edərək dedi, çox sağ olun, mən böyük məmnunluqla əməkdaşlığımız və birgə fəaliyyətimizi davam etdirəcəm. Xahiş edirəm, Velika Tırnavadakı bütün dostlarıma mənim salamlarımı çatdırın. Bolqarıstanın vitse-prezidenti İlyana Yotova, Prezident İlham Əliyevə və 1-ci xanım Mehriban Əliyevaya xatirə hədiyələrini təqdim etdi. Sonra xatirə şəkli çəkdirildi.